Salam, hörmətli valideynlər, əziz uşaqlar. Tez-tez soruşursunuz ki, hansı kitabları alaq, hansı kitabları oxuyaq. Mən də bu məqsədlə sizə keçən ilin, yəni 2023-ün ən çox satılan 10 kitabını bölüşəcəm. Top 10 siyahını ondan birə doğru başlayaq. 10-cu yerdə kitab Reyhan Yusif qızının Pəncərəni Kim Sındırdı kitabıdır. 9-cu yerdə Möcüzə kitabıdır, çox möhtəşəm bir kitabdır və bu kitabın filmi də var, amma siz çalışın ki, kitabı oxuyun. Sonra 8-ci yerdə Alisa Güzgünün İçində kitabı, 7-ci yerdə yenidən Reyhan xanımın Diribaş Qızlar Klubu kitabıdır. 6-cı yerdə Siz Möhtəşəmsiniz kitabıdır, 10 yaşdan yuxarı uşaqlar üçün şəxsi inkişaf və motivasiya kitabıdır, Olimpiya çempionu tərəfindən yazılıb. 5-ci yerdə kitab Futbol Ulduzları seriyasından Ronaldo'dur. Ronaldo futbol sahəsində olduğu kimi o haqqında yazılan kitab da məşhurdur. Keçən ən çox satılanlardan oldu. Və deməli 4-cü yerdə kitab yenidən Reyhan xanımın Dostum Mimi kitabıdır. Bestsellerdir. Lütfi Zadəyə ithaf olunan bir kitabdır. 3-cü yerdə kitab isə Alisa Möcüzələr Aləmində kitabıdır. Bunu böyüklər də oxumalı deyə düşünürəm. Və 2-ci yerdə kitab Enstapediya tipli Bəs niyə səma mavidir kitabıdır ki, bu kitabda 150-dən çox sual və onların cavabları var, maraqlı suallardır. Və son 20 səhifəsində isə xüsusi flamastır var ki, içində, onu da göstərim sizə. Bu flamastına yazıb pozmaq olur, sual-cavab şəklindədir, crossword-lardır. Və nəhayət top 1-də, 1-ci yerdə uzun illərin deyək, lideri olan, bestselleri olan Balaca Şahzadə əsəridir ki, bu kitab 300-dən çox dilə tərcümə olunub və bütün zamanların bestselleri hesab olunur. Ən çox dilə tərcümə olunan kitabdır. Bu 10 kitabı tövsiyə edirəm. Rahatla ala, oxuya, hədiyə edə bilərsiniz. Siz də öz kitab tövsiyələrinizə, bu kitabların hansıları oxumusunuzsa şərh bölümündə bölüşün. Növbət kitablarda, növbət videolarda görüşmək ümidi ilə.